Siz Anamanın bugün burada təşkil olunmuş təlimində iştirak etdiniz. Öz dostlarınıza, həm yaşlılarınıza nə tövsiyə edərdiniz? Təhlükəli ərazilərə girməyin. Təhlükəli əşyalara yaxın durmamaları. Çox xoşbəxtəm. Bu tarixi gündür mənim üçün. Öz vətənimə 30 ildən sonra qayıtdım. Keçirilən bugünkü tədbir nəticəsində partlayıcı qurğulardan necə qorunmalı olduğumuzu, hansı vəziyyətdə partlayıcı qurğuların quraşdırıla biləcəyini bugün öyrəndik. Şübhəli əşya görəndə 112-yə, 102-yə məlumat verməliyik. Tövsiyəm olardı ki, şübhəli nəsə bir əşyalar falan görəndə hamı bir yerdə burada yaşayan bütün sakinlər, yəni ki, xəbərdarlıq eləməliyik. Bildiyiniz kimi, Füzuli rayonu da işğaldan azad olunmuş digər rayonlar kimi ciddi şəkildə dağıdılmaya və minalanmaya məruz qalmışdır. Və bizim bura gəlməyimizin səbəbi Füzuli şəhərinə qayıtmış ilk ailələri maarifləndirmək məqsədilə onlara mina və digər partiyel sursatların törətdiyə təhlükədən qorunmaq üçün müvafiq bilgilər verməkdir. Biz inanırıq ki, vətəndaşlarımız bugün burada onlara təqdim olunmuş təlimdə əldə etdikləri biliklərdən yararlanacaqlar və eləcə də eşitdikləri təhlükəsizlik mesajlarını digərlərinə çatdıracaqlar.